Şuşa sanatoriyasına da bakış geçirdik. Burada da korpusların birçoku Ermeniler tarafından dağıdılıp ama bazı korpuslardan istifade etmek olacak. Ve burada da küçük otellerin yaratılması nezarda tutulur. Nezara almalıyız ki Şuşa'ya çok büyük turist akını olacaktır. Ona göre burada 5, 4, 3 ulduzlu oteller olmalıdır. Buradan da şehrin etrafında yerleşen dağlara güzel manzara açılır. Ama bir de görürüz ki, görün, Ermeniler burada demiyorlar ki bir binada tikmiyorlar. Belki de bu binanı tikiyorlar, bu da bir iyi becer bir tikilidir. Ancak Sovet vaktinde Azerbaycan tarafından tikilmiş binalardan istifade etmişti. Azerbaycanlıların evlerinde yerleşmişti. Bütün bu evler Sovet vaktinden kalan evlerdi, Hruşovkalardı. Bunlar da öz müddetini çoktan artık necə deyirlər, bitiriblər. Və bu binaların vəziyyətinə indi diqqət yetirilməli. Şuşada işğal dövründə hardası 2000 adam yaşayırdı cəmi. Onların da böyük hissəsi hərbiçilər idi və onların ailə üzvləri. Ayrıca bu binaların böyük hissəsi belə qalmışdır. Boş. Bir dənə normal vəziyyətdə bina burada var, yoxsa yox. Ermənilər Şuşanı elə bir ki, erməni şəhəri kimi qələmə vermək istəyirlər. Halbuki Şuşanın təməlini qoyan Pənah Ali Xan olub və həmişə burada Azərbaycanlılar yaşayır. Yaxşı, erməni şəhəri idisə, əl gəzdirərdiniz də. Şuşa kimi mənzərəsi olan, təbiəti olan şəhəri belə günə salmaq vəhşilikdir. Bax, bax, sağa. Bu, bunların tükkanı olur. Azərbaycanlıların evlərini dağıdıblar. Və hesab edirlər ki, bu işğal əbədi olacaq. Biz işğala son qoyduk. Mən demişəm ki, Şuşa nəinki Azərbaycanın, dünyanın ən gözəl şəhərlərinin birinə çevriləcəkdir. Və buna nail olacaq. 100%. Bu da real məktəbin dağılmış binasıdır. Ermənilər, bax, nə günə salırlar bu binanı. Sol tərəfdə də mənə verilən məlumata görə internat məktəbi olub, bunu da dağıdıblar. Ancaq fasad hissəsi qalıb.